Azərbaycanda gender bərabərliyi tam olarak korunmur. Qadın hüquqları ciddi şəkildə pozulur. Çox təəssüf olsun ki, bugünkü gündə 21-ci əsrdə ailədə xanımlarımıza, qızlarımıza işləməyə icazə vermirlər. Yəni, ciddi şəkildə qanun pozuntusu xanıma qarşı budur ki, ailədə qadın, xanım hansısa bir işlə məşğul olmaq istəyirsə, məsəl üçün, kimsə biznes açmaq istəyir, kimsə siyasətlə məşğul olmaq istəyir, kimsə hansı bir sənət sahibi olmaq istəyir və ailədə bu işə, buna görə qadağalar qoyulur. Hətta elə ailələr var ki, xanım işləmək istədiyi halda psixoloji şiddətə məruz qalır, fiziki şiddətə məruz qalır, digital şiddətə məruz qalır. Hətta ailələrdə də belə digital şiddət var, onu da mən sizə deyim. Bir çox ailələrdə belə maddi şiddət göstərilir. Yəni, xanımlar var ki, maddi şiddətə məruz qalır ki, yəni, mən sənə pul verməyəcəm, sən falan filan xərcləyəsən, yəni, fikirləşmir ki, sən bu insana bugün yol açacaqsansa, bu xanım gedib işləyəcəksənsə, xanım da bir anadır, bir ev xanımıdır, o da istəyir getsin, çıxsın cəmiyyət arasına, işləsin, ailəsinə kömək etsin və bununla da sevinsin. Çünki bir çox xanımlar ailəsi dəstək olanda, kömək olanda sevinirlər ki, mənim də qatqım var bu ailəyə. Ümumiyyətlə, gender bərabərliyi nə deməkdir? Gender bərabərliyi cəmiyyətdə kişinin və qadının bərabər olması deməkdir. Yəni, bugünkü gündə 21-ci əsrdə həm qadın, həm kişi çiyin-çiyinə eyni sahədə çalışa biləcək qədər gücə malikdir. Amma çox təəssüflər olsun ki, bəzi ailələr bunu başa düşmür. Siyasətə baxaq görək, digər işləri qoyaq qırağa, siyasətə baxaq. Ümumi şəkildə siyasətdə neçə nəfər qadın var? Ümumiyyətlə, siyasətlə məşğul olan bugünkü gündə nə qədər xanımın var? Gəlin nəzər salaq bizim Milli Məclisdə 125 deputatın içindən neçəsi xanımdır? Cəmi 22 xanım deputat var. Niyə? Çünki bugünkü gündə xanımlarımız təcavüz görəndə, bəylər tərəfindən şiddət görəndə, ailədən dəstək görmədiyi halda sevdiyi işlərlə çox təəssüflər olsun ki, məşğul ola bilmirlər. Və mən burdan bəzi o cür ailələrə səslənirəm ki, öz xanımlarınıza dəstək olun, onlar sevdiyi işlə məşğul olmasına əngəl olmayın.